Şeker ne kadar şirin olsa da organizm için o kadar da ziyanlıdır, o kadar da acıdır. Şekerin növləri de var, laktozası var, glukozası var, saxarozası var. Bütün bunların her bir organizm için az da olsa öz ziyanını gösterir. Ama yegane bir şeker var ki, bu şekerden heç vaxta imtina etmək olmur ve bundan da doymaq olmur. Söhbət tabii ki, necə? İslam deyir, belki bu sevgi saxarozasıdır. Yox İslam, bu fruktozadır. Fruktozadır ve fruktoza, bəli, meyvə şirəsindən heç vaxtı, meyvə şəkərindən heç vaxtı doymaq olmur ve o heç vaxtı insanın ürəyini vurmur. Ama şəkərdən bacardığımız kadar da uzaq dayanırıq. Mən de bugün sizə şəkərdən uzaq dayanmaq məqsədilə və ümumiyyətlə şəkər xəstəliyi olan, biraz pəhriz saxlayan, biraz pəhriz saxlayana, çünki istər istəməz kim olursa olsun pəhrizi tam axıra qədər saxlamır və istər istəməz yediklərini yiyir, deyir ki, xəstə olsam da daha neyim, ürəyim istəyirsə yeməliyəm. Amma bunların uzaqlaşdırılması üçün bir yol var. Mən bax bugün ondan danışacağım sizin üçün. Diqqətiniz bizdə olsun və beləliklə nuş olsuna başladıq. Xoş gördük hər birinizi yeni gündə, yeni əhval ruhuya, pozitiv enerji ilə dolu nuş olsunda. Nəyimiz var? İngrediyentlərimiz boldur. Mən sizin üçün bugün hazırlayıram. Bir toyuq ruleti hazırlamaq istəyirəm. Toyuq ruleti yox. Tərəvəz ətirli toyuqdur. Ətirli toyuğu əslində istəsəz fayqanın içərisində də, sonra pergamentin içərisində də və yaxud mənim bugün hazırlayacağım, bax belə sadə şüşə qabın içərisində də hazırlamaq olar. Bu artıq qalır sizin öz zövqünüzə. Və bunu necə hazırlayırlar? Bunun içərisindəki ingredientlər nədən ibarətdir? Nuridə xanım, dəsturu verin gəlsin. Ətirli toyuq. Deyirsən, yuxarıda zərmədir. Zərmə, ver, gəlsin. Hoppa. Toyuq filesi. Ət maşından keçirilmiş, qiymə olunmuş toyuq filesi. Başqa bura nə əlavə etmək lazımdır? Gavalı qurusun. Necə günlərə? Onlar, əlbəttə onlar. Günlərə deyir, bax, bəlkə kişmişdən istifadə eləmək istəyən onlar, ərik qurusundan istifadə eləmək istəyən onlar. Onlar, əlbəttə onlardan da onlar. Amma gavalı və buradakı zəncəfil tamam başqa ləzzət gətirir, tamam başqa dad verir. Odur ki, elə yaxşısı budur, elə yalnız qara gavalıdan istifadə eləyəsiniz. Bir balaca, haradasa bir şabalıq boyda zəncəfildən istifadə eləyirik. Ümumiyyətlə, zəncəfilin faydası çoxdur. Və acılığı yatırtmaq üçün nədən istifadə etməyi çox vaxt məsləhət görürlər? Bu, söhbət sarımsağdan gedir. Buyurun. Söhbət sarımsağdan gedir və sarımsaq əlavə edəndə istər-istəməz o iştahımızı düzələr, yəni iştahını biraz azaldır. Çünki sarımsaq deyəndə istər-istəməz kalbasa yadımıza düşür. Çünki kalbasanın əsas ingredienti sarımsağdır və onun ətri var, onun dadı var ki, istər-istəməz onu gətirir. Və bu kalbasa əsas ingredientlərdən biridir ki, diabet xəstəsi olanlara qətiyyən olmaz. Evdə özünüz hazırlaya bilərsiniz, amma az yağlıqda olan ətdən istifadə etməklə, az yağlıqda olan balıqdan istifadə edərək başqa yeməklərinizi hazırlayın. Bircə yağlı heç nədən istifadə etməyin, qızardılmış istifadə etməyin. Və Oğuzdan bax bizə zəng olmuşdu. Gülər xanım zəng etmişdi və soruşdu ki, preanikin üstünə pomadka hazırlayırdıq. Pomadkada deyir, hər bir şey yazdım, nə lazım idi, vanili, sonra nə. Və sonda orada bir ingredient var idi ki, şəkər kirşanından söhbət getdi. Şəkər kirşanı, sadə ingredient. Şəkər kirşanını əlavə edirsiniz, biraz suyunu əlavə edirsiniz və buxar üzərində bunu durmadan qarışdırırsınız tam əriyənə qədər. Əriyəndən sonra qəşən onu istifadə edirsiniz preaniklərin üzərinə. Təşəkkür edirik. Bax, diqqətiniz üçün çox sağ olun. Oğuza salamlar. Bir gün Oğuz mətbəxindən də, qalx, Oğuz mətbəxindən də inşallah danışarıq. Deməli, bax, bura əlavə edirəm qaymaq. 2-3 xorək qaşığı, bir dənə yumurta. Biz bu həftənin sonu inşallah Qəbələyə gəlirik. Həftənin 5-ci günü nuş olsunu görmək istəyənlər, yox, 5-ci gün deməyik. Gəlin belə eləyək. Həftənin 6-cı günü, tam dəqiq deyərəm, narahat olmuyor.
Həftənin 6-cı günü. Nuş olsun komandasını yaxından görmək istəyənlər, o pələngi yaxından görmək istəyənlər Qəbələ bazarına gələ bilər. Deməli, duz, bir balaca istiyot əlavə elədim. Bunu qəşən qarışdırırıq. Bunu qarışdırdıq. Sonra bunu, yağa ehtiyac yoxdur, çünki qaymaq əlavə elədik. Qaymağın özünün yağlığı var. Toyuq filesi də bişdiyi müddət ərzində o yağı tam öz canına çəkir. Bu çox qəşən qəlyanaltıdır. Misal üçün, şəkər diabet xəstələrində əsas qaydalardan biri nədir? Gün ərzində 6 dəfə ən azı qidalanmalıdır. Mən həkim deyiləm, dietoloq deyiləm və dietoloqlardan da özür istəyirəm. Başda öz dostum Tutu xanım olmaqla. Amma ki, bax, bəzi qaydalar var ki, bunu hər kəs bilir. Bilməyənlər üçün də biz təkrar edirik. Ən azından gündə bir 6 dəfə heç olmasa qidalanmalılar. Hər 3 saatdan bir götürsəz, kifayət edir. Az-az da olsa qidalanmalısınız. Amma qızardılmış olmamalıdır, yağlı yemək olmamalıdır. Qızardılmış ət, qızardılmış kartof. Bax, belə yeməklərdən çalışın, uzaq dayanın, uzaq durun. Və o zaman da tamamilə öz pəhrizinizi qorumuş olacaqsınız. Nə istəyirsiniz? Yeyin, amma az yiyin. Yəni ki, sadəcə göz qalmasın deyə, biraz nəfsiniz çəkdirsə. Çünki nəfs çəkib yeməyəndə də o başqa bir fəsada gətirir. Amma elə yeyin ki, sonradan onun altında çəkməyirsiniz. Deməli, toyuğu qarışdırdım. Toyuq filesi, 1 kilogram toyuq filesi idi. Üzərinə əlavə elədim, gavalı qurusu xırda doğranmış. Bir dənə yumurta, qaymaq, duzu, istiyotu. İstiyot vurmaya da bilərsiniz, baxır da zülqüzü. Və göndərəm bunu, bir də zəncəfil, bir şavalıq boyda zəncəfil doğradım ora. Göndərəm bunu sobaya. Sobada qalsın. Qəşən bişsin. Bişəndən sonra özünü tutur, biraz soyur və onu qəşən dilimlərə ayırırıq. Çörəklə, qara çörəklə birlikdə nuş eləyirik. Bir də... Bax, heç orqanizmə ziyanı olmayan, mədə bağırsaq tərəfindən qəşəng, normal qəbul olunan bir yağımız da var ki, bu bizim baş sponsorumuz möcüzə yağlardır. Möcüzə yağları ilə hazırlanmış bütün yeməklərimiz fərqli dadda, fərqli təamda olur. Və möcüzənin özəlliyi ondan ibarətdir ki, o ingredientlərin dadını, ləzzətini, keyfiyyətini saxlamaqla onu daha özəl və xüsusi bir ləzzət gətirir və tərkibini, keyfiyyətini bir az da artırır. Çünki möcüzə A-Y vitamini ilə zəngindir. Plovlarda, şirniyyatlarda qızartmalar, çığırtmalar, buğlamalar, soğutmalar, ürəyiniz nə də istəyirsə, möcüzə yağından rahatlıqla istifadə edə bilərsiniz. Sonra bizim, bax, digər ingredientlərimizi hər zaman biz hər həftənin sonu gedirik obaya və bütün ingredientlərimizi obadan alırıq. Çünki oba yüksək keyfiyyətdə aşağı qiymətə məhsullar satışa buraxır və bu məhsulların xam malı brend malların məhsullarıdır. Sadəcə o məhsullar, o xam mallar obanın öz brend adı altında satışa buraxılır. Bu isə avtomatik olaraq qiyməti aşağı salır. Oba... Markaya yox, məhz keyfiyyətə üstünlük verənlər üçündür. Təşəkkür edirik obaya. Və bizim tavalarımız, qazanlarımız yalnız və yalnız Berghoff-dan gəlir. Təkcə qazan tava deyil, bir şaxlarımız da var, doğrama taxtalarımız var. Elektronikalara aid nə lazımsa hər bir şey Berghoff-dan gəlir. Amma əsas oradakı tavalar qazanlardır ki, çünki bu tavalar qazanlar Ferno Keramik və Ferno Green örtükləri ilə örtülüb və bunlar daha keyfiyyətlidir. Hər birinin özünə məxsus özəlliyi var və özəlliklərdən əsası nədir? Bunlar dəmir predmətlərlə təmasda olanda heç bir cızıq olmur və üzərində də heç bir çat və yaxud körlanma ola bilməz. İçərisində ingredient qalıb yansa belə, sonradan onu qəşən soyuq suna yaxalırsınız və rahat elə bil ki, bu dəqiqə mağazinə alıb gətirmişsiniz evə. Bir də ki, bunun zəhərlənmə ehtimalı, zəhərləmə vermə ehtimalı heç yoxdur. Çünki özündən əvvəlki və orqanizmə ziyanlı olan politetroftoretilen örtüyü ilə artıq örtülmür. Həmin o teflon örtüklərdən istifadə olunmur və Ferno Keramik, Ferno Green ən yüksək keyfiyyət olan tavalar üçün olan bir örtüydür. Təşəkkür edirik Berghoff-a. Bizim köhnə dostumuz, amma yeni bizə qoşulan bizim German studiyamız var ki,
Bizim mətbəx mebelimiz də məhz German Studiyadandır. German Studiyada studiya Azərbaycanda 7 ildir artıq fəaliyyət göstərir və hər kəsi bütün müştərilərin zövqünə uyğun, istəyinə uyğun mebellər hazırlayır. Bir toxunuşla açılacaq mebellər var. Hər rəfləri hər kəsin əlinə, istəyinə uyğun rəflərdir. Xanımların nəzərə alaraq, xanımların boylarını nəzərə alaraq rəflər 6 ölçüdə mebellərə uyğun hazırlanır. Və əsl təbii şponundan istifadə olunan kolleksiyada bir toxunuşla açılan dolablar istifadəyə verilir. German Studiya mətbəx mebelləri Avropa sağlamlıq normalarına da cavab verir. Hətta bu mətbəxlərin işıqları da sensorla təchiz olunub. Dolabların rəfləri elə təchiz olunub ki, asanlıqla siz bütün rəflərdən istifadə edə bilirsiniz. Mətbəxləri penalları müştərilərin rahatlığı üçün hesablanır. Onu qeyd etmək istəyirəm ki, noyabr ayında bütün mətbəx mebellərinə 20% endirim var. Odur ki, tələsin və birbaşa gedirsiniz German Studiyaya 20%-dan yararlanaraq mebelləri əldə edirsiniz. Gedin German Studiyaya və German Studiyadan yararlanın. Mətbəxinizi məhz German Studiya ilə daha da gözəlləşdirin, daha da profesional, peşəkar formaya gətirin. Təşəkkürlər German Studiya. Və bizim bir dostumuz da var. Bax, bu bizim tarladır. Öz yerli məhsulumuz olan həmin bax, bu bizim tarladan mən bugün istifadə edəcəm. Nə pomidor alırsan, qabığını soymağa ehtiyac var, nə onu pörtlədməyə ehtiyac var. Tam keyfiyyətini saxlayırlar. A, C vitamini necə lazımsa öz qaydasında, tam yüksək səviyyədə hazırlanıb, qabığı soyulub, doğranılıb və hazır formada yeməklərimizi bişirmək üçün əlimizin altındadır hər zaman. Alırıq bunu sobada, soyducuda saxlayırıq və istədiyimiz vaxt evə gələndə yemək olmasa belə bircə bunu tavaya tökürük, üzərindən biraz möcüzə yağı, yumurta və yeməyimiz hazırdır. Təşəkkür bizim tarla və təşəkkür mənim dostum, əzizim Fayda Tikiş Kampaniyası. Təşəkkür edirəm Cəlil müəllim başda olmaqla bütün Fayda Tikiş Kampaniyasına. Hər zaman mənim üçün bax belə ideal dizaynlarda formalar hazırladıqları üçün və bu dizaynlar üçün təşəkkür Gülə xanım sizə. Keçdik yeməyimizə. Deməli, yeməyin biri hazır oldu. İkincisi nədir? Bax, deyin görüm, orada üçüncü var ha. Bax, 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 bu. Bax, bu nədir? Kim bunu tapa bilər? Deyin görək bu nədir? Necə İslam? Yo, ləvəngidir. Alo. Alo. Alo, salam Kərim bəy. Əleyküm əsalam. Xoş eşitdik. Çox sağ olun. Zeynəb xanım. Bəli. Yemək bişirməklə aranız necədir? Çox gözəl. Yemək yeməyin aranız necədir? O da çox gözəl. Bə, əla. Deyin görüm onda nahara nə var? Nahara məcid su içirmişəm. Limonu da var yanında. Bəli, var. Deyin görüm o məcid supunu necə hazırlayırsınız? Məcid supunu yağ soğan bişirirəm. Aha. Karpuşka da əlavə edirəm, tamam. Sonra mərcini axırda da suyunu sökürəm. Mərcini də axırda və işkənə və yaxud adı su əlavə edirsiniz, bu qəşəng bişirirsiniz. Bəli, bəli. Mən indi birazdan biləndə dəstur deyərəm. O ən gözəl dəsturdur nərcin şorbası üçün. İndi hələlik siz deyin görə bizə nə sualınız var? Şəkər çörəyim bişirirəm mən. İçi xəmir olur. Onu bilməm necə içi xəmir çıxmasın. Şəkər çörəyi baş üstə, mənim gözüm üstə. Deməli, şəkər çörəyini hazırlamaq üçün nə inirsiniz? Yaxşı, reklamdan sonra deyərəm. O zaman reklam. Hə, bizi diqqətlə izləyən bütün izləyicilərimiz, hər birinizə xüsusi təşəkkür edirəm və bizi daim diqqətlə izləyən Maştağadan bir zəngimiz oldu bayaqları. Və ona diqqətinə görə xüsusi təşəkkür edirəm Şəhla xanıma. Və Şəhla xanım, dedilər də, bax günləri dedi də hər bir şeyi. Necə lazımsa günləri bax dedi sizə. Təşəkkür edirəm, bax diqqətinizə görə, belə sevginizə görə, hörmətinizə görə, dəyərinizə görə. Hər zaman bax var olun və bütün maştağıya salam. Soğanı... şəkər çörəyi qaldı, doğrudan. Şəkər çörəyini hazırlamaq üçün nə inirsiniz? Yumurtanın sarısını ağından ayırırsınız. Sarısına şəkər tozu əlavə elədiniz, bunu qəşən qarışdırırsınız. Ağını da ayrıca qarışdırırsınız. Sonra bunları birləşdirdiniz. Birləşdirəndən sonra duru halda olan xamaya əlavə edin bir balaca. Və buğda ona əlavə edin, biraz da soda.
Ya soda ya da ki qabartma tozu. Bunu qəşən qarışdırın. Qarışdırın, formaya salın. Formaya salandan sonra göndərin onu soyuducuya. Soyuducu da özünü tutsun. Bir de bunun başqa dəsturu var. Həmin dəsturda yumurtanın sarısını istifadə etmirlər. Yalnız ağı ilə hazırlayırlar. Gəlin belə danışaq. Mən bütün dəsturu tam dəqiqliyi ilə qramına qram necə lazımdırsa bugün Instagram səhifəmdə paylaşaram. Sadəcə Instagram səhifəsində hansısa ən son paylaşdığım şəkilin altından bir şərh yazın ki, yəni yadımdan çıxmış olsa belə mən onu görəndə, onsuz da şərhlərinizdən çoxsunu oxuyuram və hamısına da vaxt tapdıqca cavab yazıram. Soğanı bax nazi-nazi doğramışam. Və soğanı, Qəmər xanım, nə edirik? Karamelləşdiririk, bəli. Soğanı yağsız, bax tavada belə qovurdum. Rəngi yavaş-yavaş qızılı rəng alır. Və bu dadı, bu ləzzəti daha da artırmaq üçün mən mütləq və mütləq istifadə edirəm möcüzə yağından. Çünki möcüzə yağı bütün yeməklərimizə fərqli dad, fərqli ləzzət gətirir. Hər yeməyin özünə məxsus özəl dadını, ləzzətini qoruyur, saxlayır. Hələ bir özünə məxsus möcüzəvi ləzzəti də ora əlavə edib, keyfiyyətini də artırır. Çünki möcüzə yağı A və G vitaminləri ilə zəngindir. Plovlarda, şirniyyatlarda, qızartmalarda, qovurmalarda xüsusi ləzzət möcüzəvi dad gətirir. Təşəkkür möcüzə. Və bütün bu ingredientlər, qarabaşaq da, soğan da, ət də, qaymaq da lazım olacaq. Bütün ərzaqlar Oba Marketdən gəlir. Oba Marketdə bütün ingredientlər yüksək keyfiyyətdə aşağı qiymətə satışa buraxılır və Obanın da əsas məqsədi yalnız budur ki, Oba markaya yox, məhz keyfiyyətə üstünlük verir. Burada mən balıq yeməyi hazırlayıram və balıq yeməyinin içərisində, üstündə pomidordan istifadə edəcəm. Sadəcə həmin pomidorlar, çəki ilə satılan pomidorlar yox. Onun qabığını soymaq üçün vaxt sərf etmirəm və yaxud onu pörtlədmək üçün dadını bilmirəm necə olacaq. Yaxşı pomidor qırmızıdır, ağdır. Ən yaxşısı, bax, bizim tarlaya üstünlük veririk. Bizim tarlanın bütün pomidorları çox ləzzətli, dadlı, həm də keyfiyyətlidir. Pomidor A, C vitaminləri ilə zəngindir. Ürək xəstəliklərində ən əsas məsələ xərçəngə qarşı ideal vasitədir, xərçəng əleyhinə. Və bu pomidorlardan istifadə edin, rahatlıqla bütün yeməklərinizə fərqli dad-da ləzzət gətirin. Soğanı qəşəng qızardan, öz keyfiyyətini saxlayan, elə qarabaşağımı da qəşəng qoruyan, qovuran, bizim Berqofumuz var. Berqofa təşəkkür edirəm. Berqofun bütün tavaları, qazanları Ferna Keramik və Ferna Green örtükləri ilə örtülüb. Ferna Green, Ferna Keramik örtükləri orqanizm üçün heç də zərərli deyil. Əksinə, yeməklərin keyfiyyətini saxlayır və yeməklərlə təmasda olsa belə onlarla reaksiyaya girmir. Burada dəmir predmetlərdən də istifadə oluna bilər. Dəmir predmetlərdən istifadə olunmasına baxmayaraq, orada heç bir cızıq və yaxud tavaya heç bir zədə vurmaq ehtimalı olmayacaq. Heç bir risk yoxdur. Rahatlıqla istifadə edə bilərsiniz. Təşəkkürlər, Berqof. Və gözəl mətbəx deyəndə, adətən görürsən də, hər bir şey əladır. Hər bir şey gözəl, ingredientlərin də var, hər bir şey ideal vəziyyətdə. Amma deyirsən ki, bir mətbəxim də qəşəng olsaydı, laf yaxşı olardı. O zaman üst tutursuz məhz German Studio-ya. Çünki German Studio-nın bütün mətbəx mebelləri hər zövqə, hər istəyə uyğun hazırlanır. Və bu mətbəx mebellərinin özəllikləri də ondan ibarətdir ki, bir toxunuşla açılacaq rəflər var. Qadınların boy ölçüsünə, xanımların boy ölçüsünə nəzərə alaraq 6 rəfdən ibarət şkafların rəfləri hazırlanıb və 6 rəfin hər birinin də ölçüsü fərqli-fərqlidir. Hər rəfin 130 kiloqram çəki götürmə qabiliyyəti var. Odur ki, siz də üz tutun German Studio-ya, çünki noyabr ayında German Studio-da xüsusi endirim var. Bu endirim isə nə az, nə çox, düz 20% endirimdir. Və gedin siz də German Studio-dan yararlanın. Təşəkkür German Studio. Və təşəkkür Ağa Kərim Usta.
Bu yeməklərin dəsturuna görə. Deməli, soğanı qovurdum. Qovrulmuş soğanı bayaqdan İslam deyir ki, bu ləvəngidir, bu ləvəngi deyil, bu balıqdır. Balığı farş eləmişəm, qiymə eləmişəm və qiymə eləyəndən sonra sadəcə balıqdır bu. Balıq və bir balıcı da ora turşu əlavə eləmişəm, nar turşusu. Tıxı olsa belə ət maşından keçirdəndə tıxlar ilişir qalır onun dəmir setkasının arasında. İndi bura nə əlavə etmək lazımdır? Tavanı hələ göndərməyək, çünki bizə lazımdır biber, biberi qovurmuram amma. Bu şirin biberdir, balqar biberidir. Bura göyərti əlavə edirəm. Və pomidoru da qəşəng bax doğruyuruq. Bir balaca isti keçirdirik pomidora. Əslində bizim tarla elədir ki, heç ona istiyə də ehtiyac yoxdur. Çünki pörtlənib, qabığı da soyulub, hazırdır. Bayaq hazırladığım toyuq ruleti isə zəncəfili orada mən doğramışdım. Bir izləyicimiz zəng edib ki, orada zəncəfil tozundan istifadə etmək olar. Əlbəttə ki, olar. Niyə də olmasın? Rahatlıqla istifadə edə bilərsiniz və 1 kilogram toyuq filesi üçün yarım çay qaşığı zəncəfildən istifadə eləsəz kifayət edir. Yer kökü yox, pələng. Kökün orada yeri yoxdur. Cənəli var, dedi. Əzəbən, nə doğruyuram, nə əziyyət çəkirəm, heç nə. Ba-ba-ba-ba, qəşəng, doğranmış pomidorlar. Nə istəyirsən, ləzzətinə söz ola bilməz. Pomidorların rənginə söz ola bilməz. Valla, adam elə bunu çiğ-çiğ yemək istəyirdi. İndi qalır bunu qəşəng bükmək. Sarımsaq olar, pələm. Sarımsaq əlavə etmək olar və sarımsağı, ümumiyyətlə, diabet xəstəlikləri olanlarda, yeməklərdə sarımsaqdan istifadə etmək daha yaxşıdır. Çünki o dadın, dad reseptorlarına təsir edərək bir balaca, yəni o aclıq hissini azaldır. 6 dəfə gün ərzində yiyirsiniz, hər birində də az-az. Şəhəm, bax, bunu bağladı, rulet formasına gətirdik. İndi bunu göndərəm sobaya. Ətri o qədər gözəldir ki, yəni hələ bişməyib o. İndi gör o bişəndən sonra nə olacaq? Ətri çox qəşəndir, ətrini hiss edirsən də fənə. Çünki pomidor, göyərti, biber, qovrulmuş soğan. Bu belə də olmalıdır. Göndəririk bunu sobaya. Yağa ehtiyac yoxdur, yağsız. Balıq orada qəşəng, pörtlənəcək. Toyuq bişdi. Qoy bir 5 dəqiqədə qalsın, birazdan onu çıxardıram. Hələli gəlin, mən əti hazırlayım. Bir də qarabaşaq. Qarabaşağı qovurdum tavada və onu birbaşa əlavə etdim. Bu mənim öz texnologiyamdır, mən bundan istifadə edirəm. Və qarabaşaq daha gözəl alınır, daha gözəl bişir bu zaman. Və qovrandan sonra birbaşa soyuq suyun içərisinə əlavə etdim. Və Binəqədi rayonundan bizə zəng gəlib Gülarə xanım. Binəqədi deyən kimi pələngin gözləri işıldıyır. Və Gülarə xanım deyir ki, bütün Binəqədi nuş olsunu çox sevir, sevə-sevə izləyir. Yeni formatı çox bəyənirlər. Təşəkkür edirik. Biz hər zaman sizin üçün çalışırıq. Və bizənin hazırlanmasını istədilər. Bizənin hazırlanmasını necə eləmək lazımdır, nə etmək lazımdır ki, bizə qəşəng alınsın? Bizənin hazırlanması üçün götürürsünüz yumurtanın ağını, onu qəşəng qabardırsınız və qabardığı müddət ərzində artıq köpüklənənə, yəni bərk köpük halına gələnə yaxın, orada limon şirəsini əlavə edirsiniz, bir də ki, şərbət əlavə edirsiniz, qatı şərbət. Həmin şərbət də ki, bir stəkanlı şəkər tozuna 2 xorək qaşığı su əlavə edirsiniz. Və onu qəşən qarışdırdınız, doldurursunuz onu qəşən şirniyyatçı torbalarına və birbaşa istədiyiniz pergamen kağızının üzərinə. Bunun üzərinə bir az su qoyduq bura, bu getdi. Və qarabaşağın özəlliyi nədədir? Mənim hazırladığım qarabaşağın özəlliyi nədədir? Mən istifadə edirəm xamadan, xamaya su əlavə edirəm. Və xamanı qəşən suda həll etdim. Bu qarabaşağı daha gözəl eləyir, incə dadı olur.
incə ləzzət olur. Qaymaqdan da istifadə edə bilərsiniz, amma xama ilə daha yaxşı olur. Sadəcə diqqətli olun ki, xamanın yağlılıq faizi aşağı olsun. Yəni, çox yağlı xamadan istifadə eləməyin. Tam həll oldu. Hətta həll olmamış hissəsi qalsa belə qorxusu yoxdur. Əlavə edirik qarabaşağın üzərinə. Və yalnız qarabaşağda onu bişiririk. Bu pəhri saxlayanlar üçün daha çox, yəni onlar üçün nəzərdə tutmuşam. Bir də duz əlavə edirəm. Yağ ehtiyacı yoxdur ona. Yağa ehtiyacı yoxdur. Yağ əlavə eləmirəm. Çünki xamada az da olsa yağlıq var. Yenə də deyirəm, çalışın ki, xamanı çox yağlı xamadan istifadə eləməyin. Keçirəm, ət yeməyim də var ki, bu ət yeməyi də pəhri saxlayanlar üçün nəzərdə tutmuşam. Və əti qızartmaq, ümumiyyətlə, texnologiya ətin qızarılmasını bəyənmir. Çünki orada bəzi reaksiyalar gedir, dəyişiklik gedir ki, texnologiya ətin qızarmasını bəyənmir. Ümumiyyətlə, qızartmanı texnologiya, sağlam qidalanma heç vaxtı sevməyib, sevmirdi. Biz istifadə edirik, bax, ət. Ətin rəngi niyə belədir? Bəli. Gördün ki, bax, mən onu hiss elədim. Onu yaşamaq lazımdır. Bildiyim ki, bax, siz oradan dediniz ki, ətin rəngi niyə elə bozarıb? O zaman, deyim, açıqlama verim. Əti çəngəllə deşmişəm çox yerdən və limon şirəsi əlavə eləmişəm, biraz da abqora əlavə eləmişəm. Bütün limon şirəsini, abqoranı ət çəkib öz canına və qəşəng onu necə lazımdırsa yumuşaldıb. Limonun da ki, sadəcə limon deyil, yəni normal bildiyimiz limonlar yox, lime limonlardandır. Bax, belə yaşıl limonlardan istifadə edirəm. Sonra sarımsaq pürəsi. Yağ qətiyyən qatmıram, çünki pesto sosun özündə də, sarımsaqda da yağ var. Sadəcə indi bax ürəyimdən keçdi, mən heç onu dəsturda yazmamışam da. Bir balaca ora qaymaq əlavə eləmək istəyirəm. Necə Qəmər xanım? Əla, çox gözəl sözdür. Əla da sualdır və yerində verilmiş sualdır bu. Qəmər xanım deyir ki, axı orada lime var, limeda da turşuluq var. Bəs o turşuluq qaymağı çürütməz ətin üzərində. Heç bir qorxusu yoxdur. Çünki artıq həmin o lime ətin zülalı ilə, ətin şirəsi ilə elə qarışıb, elə reaksiyaya girib ki, onun heç bir qorxusu yoxdur orada. Yəni ki, qaymağı çürütmə ehtimalı ola bilməz. Bəh, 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 bəh. Ətir qəşəyindir. Çox gözəl ətir var bunun. Bunu göndərirəm sobaya. Sobaya belə göndərsəm, üst hissəsi yana bilər, üst hissəsi qızara bilər. Ona görə də nə etmək lazımdır? İslam, nə etmək lazımdır? Tez. Bəli, falqeyni örtmək lazımdır. Falqeyni örtürün, niyə görə? Hansı tərəfi örtülməlidir? İslam, dinə, hansı tərəfi? Bu biri, malar, aferin. Yəni ki, bunu deyirsən də. Bunu qəşəyin, bax, bağladıq. Və göndərəm elə balıq olan, toyuq olan sobanın içərisindən. Heç bir qorxusu da yoxdur. Çünki mən bunu falqə ilə qəşəng bağlamışam. Bunu göndərəm, toyuğu götürürəm. Toyuğu necə hazırladım? Gəlin bir də onu təkrar edeyim sizin üçün. Deməli, toyuq filesi, onu ət maşından keçirdirsiniz, qiymə eləyirsiniz. Qiymə eləyəndən sonra üzərini xırda doğranmış gavalı qurusunu əlavə elədim. Sonra xırda doğranmış zəncəfil əlavə elədim. Duz, qaymaq, 4-5-6 baxır qaymağa, yağlıq faizi aşağı olsun. Yəni, çox yağlı qaymaqdan istifadə eləməyin. Qaymağı da əlavə elədiniz. Bir dənə də yumurta və hazırdır. Bunu çıxardı. Biraz qızardı. O da biz niyə görə? Mənim günahımdır. Yəni, mən boynuma alıram. Bu mənim öz günahımdır, çünki mən onun üstünü bağlamalıydım falqə ilə ki, qızarmasın. Bağlamadım. Bir öz günahımdır, çək balaş. Bəli. Kənarlar qızarıb. Ümumilikdə tam hazır vəziyyətdədir. Çox qəşəng ətri var. Qarabaşaq. Qarabaşağın da qaymaqla qarışmış ətri tamam fərqli ləzzətdədir. Bir də mən balıq üçün bir dənə qəşəng sos hazırlamaq istəyirəm.
Elə istifadə edirəm bu bizim tarlanın doğranmış pomidorlarından. Çox qəşəng pomidorlardır ya. Yəni, özəllətlidir. Bir var içərisi də olsun, qəşəng sizi üçün doğrayıblar bunu. Ətri də əladır, yayda isti bir tərəfdən, sobanın istisi bir tərəfdən. Gedirsən pomidoru alırsan, əziyyətlə günün altında daşıya-daşıya gətirirsən evə ki, nə var, nə var, 5-6 banka qış üçün pomidor bağlayırsan. Valla, qiyməti də çox sərfəldir və o yayda elədiyiniz, yəni sizin gözünüzə görsənən təkcə aldığınız pomidorun qiymətidir. Amma siz nəzərə alın ki, onun üçün qabları yumağa su da işlədirsiniz, sonra şampon da işlədirsiniz, sonra qaz da işlədirsiniz, enerjiniz də gedir, əziyyət çəkirsiniz. Amma bunlar tam faydalıdır. Bilirsən ki, zavod daxilində necə lazımdırsa bunu qəşəng istehsal edə bilər və bütün texnologiyayı da nəzarət edə bilər. Bir az da sarımsaq püresi qatdım. Və bu... Bax, bu çox qəşəngdir. Bunu yiyirsən peraşki ilə. Qəşəng, ləzzətli olur. Sonra onun üstünə... Hə, salat kimi də olar, Günarə. Düz deyirsən. Bəli, bəli. Günarə bax, deyir, bunu bir az salat kimi də eləyirəm. Mən ona xırda doğranmış kahıda qatıram. Və çox qəşəng. Necə? Mənim gözlərim üstə, Günarə. Baş üstə. Günarə deyir ki, bəlkə ondan bir az düzəldəsəm. Sən bilirsən ki, bizim pələng... Biz üçün həmişə hər bir şey alır. Və oba, sağ olsun ki, hər zamanda soyuducunu açan kimi soyuducu adamın üstünə gəlir. Bizdə belə bir söz var, deyirsən soyuducu adamın üstünə gəlir. Bax, kahımız var. Kahını qətiyyən bıçaq vurmuruq. Hansı aşbaz ki, kahıya bıçaq vurdu, onda heç nə. O bıçaq öldü. Bıçaq nədir? O kahı öldü. Yəni ki, kahın artıq keyfiyyəti də gedir. Aşbazın da hörməti öldü. Sağ ol, mənə. Və kahını necə yiyoruq? Kahını əlavə elədim qabın içərisinə. Alma sirkəsi. Əslində, buzlu su olsa lap yaxşı olardı. Amma soyuq suyundan da yumaq olar. Heç bir qorxusu yoxdur. Və hər tərəfli bunu qəşəng, bax. Bir az soyuq suyun içərisində qalsın və mən onu salfetlə qurudum. İndi gəlib toyuğu da çıxardıram və onu qəşəng doğrayıb servis edəcəm. Kahıdır, göyərtidir, ümumiyyətlə kələmlərdir. Kələmin bax belə bir xüsusiyyəti var. Kələm sklerozu gecikdirir və onun gecikdirilməsi üçün ən ideal vasitədir. Sadəcə kələmin və kələm sinifinə aid olan bütün tərəvəzlər var ki, o tərəvəzlərin hər birində gözə görünməyən mikroblar, qurtlar var ki, həmin onlar əksinə sklerozu tezləşdirir və yaddaş zəifliyinə gətirir, çıxardır. Odur ki, hər zaman bax buna diqqət edin. Sirkəli suda, buzlu suda kahıları, kələmləri, göyərtləri qəşən yuyun, ondan sonra istifadə edə bilərsiniz. İndi o orada qalsın, qəşən qurusun. Biz toyğumuzu... Burada biraz su var. Getdik. Bir, iki... Çevirim yoxsa yox? Çevirim yoxsa yox? Həla. Bəh, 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 bəh. Bunun ətrinə bax. Bunun ətrinə bax. Bunun görünüşünə bax. Bunu... Qəmər xan, bir dənə bunu verin. Bəh, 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 bəh. Nə qədər gözəl, nə qədər təbii. Hansı tamaşadaydı o? İslam, sən bir bilsəm, bu adamın ağzında necə marmalat kimi, necə yağ kimi, qaymaq kimi əriyir. Amma sən bunun dadına baxmırsan, pələng baxır. Buyur, pələng.
qaymaq. Düzdür, yağ kimi ərir gedir ha. Bəh, bəh, bəh. Qarabaşaq da tam hazır olur. Odunu azaldıram. Artıq dəmə ehtiyacı var. Çünki qaynadı. Sosumuz da hazırdır. Bu dəmdə qalsın. Balığımız. Balığımız nə oldu? Balıq necədir? Yox, balıq hələ hazır deyil. Qoy, mən bunu doğrayım. Və balığı necə hazırladım? Bizim vaxtımız çox azdır. Və ona görə də bəzən olur ki, yeməkləri tam hazır, çox nadir hallarda olur ki, yeməklərin tam hazır formasını göstərə bilmirəm. Çox nadir halda olur bu. Amma bütün bunları Instagram səhifəsindən izləyə bilərsiniz. Çünki veriliş bitən kimi İslam gəlir burada başımın üstünü kəstirir ki, yeməkləri düz mən onların şəklində çəkmək istəyirəm. Və şəklində çəkir, mən də Instagram səhifəsində sizin üçün paylaşıram. Dəsturlarda yazılır və bir də təkrar edeyim ki, yalnız öz bişirdiyim yeməklərin dəsturunu paylaşıram. Qonaqlarım gələndə onların bişirdiyi yeməklərin şəklini paylaşıram və onlar da öz dəsturlarını necə lazımsa sizin üçün yazırlar. Bax, bu çox sadə. Qəşəng, ideal görüntüdə, ideal ləzzətdə, ideal dadda, incəliyi öz qaydasında. Bu hələ soyandan sonra tamam fərqli olur, tamam başqa olur. İndi balıq bişsin, balığın da sosu buradadır. Və sosumuz hələ istidir günlərə. Kahını ona görə indidən salatını hazırlamıram. Amma yenə də bir balığa baxmaq istəyirəm. Balığı da hazırdır ya. Doğrudan da qəşəng. Qəşəng. Necə lazımdırsa. Hazır formada. Ət də orada bişir. Özdə balığın işkənəsinə bax. Öz işkənəsi. Bir bunu da doğrayım. Və onun dadına, yəqin ki, artıq siz baxaram. Və bütün bunların dəsturunu Instagram səhifəmizdən brand altdan xət, şəf altdan xət Ağa Kərim yazırsınız və onları izləyirsiniz. Sabah yenə də eyni vaxtda, baxmış olsun da, burada, bu məkandan sizi salamlayacağım. Nə qədər gözəldir. Baş üstə. Bu dəqiqə onu mən tez-tez onu da göstərək içərisini. Və içərisi çox fərqli. Təəssüf ki, siz burada deyilsiniz və bunların dadına baxa bilmirsiniz. Amma özünüz hazırlayın, evdə nuş eləyin. Görüşmək ümidi ilə hələlik.